Kanala abunə olmağı və bildirişlər açmağı unutma. Bu abşim nə ayırıq? Bank yarma missiyalarının hazırlığını görürük. Heyf ki onlara almaq olmur deyəsən. Ona görə. Mən də gəlmədim sən deyəsən. Oy bla. Orda mən azdım. Septemlə irəli. Cəzəcəm. Nə deyirəm? Go to the ladder and the vantage point. O şey. Bu oyunu mən şeydə oynamışam storyline-da. Belə bilmişsiniz. Belə. Gəldim bura. Gəldim, gəldim. Gördüm bura. Gördüm. Gel qara Land Cruiser'in yanında saxla. Range Rover'in yanında. Ala bayaqdan səhv yer vururmuşam. Ya. Yo moto foco bulla. Buna da oyun bu. Meksikan kartellerine oxşuyuram. Biz de elə bir yere gelmiş bir dəqiqə. Ay bile. Aslında bilirdim böyle olacak. Mənim xüsusi addımım idi bu, xüsusi hərəkatım idi. Çox da palit eləməyin. Prison break, wet work. Su, nəmişdi iş. Nə? Sulu iş. Wet work nə idi? Wet work missiyanın adı. Başım, tezarakt maşın deyil, tezarakt maşın, şeydi, zibil maşındı. Arabadır bile tezarakt. Tezarakta satıram. Burak neyini sen sağ elə, sağ elə. Konserva qutusu de təkərəhli. Aa, o Shadow da mən gətirmişdim bunu da. Past, keçdik, şükür. Ura, sən zansın işiniz nə oldu orada? Platinyum alıb, va? Bəli, brat, mən platinyum aldım. Mən həmişə kimi qızla oğlanam, qız. Mən də həmişə kimi bronzla. Uuuu, getdi mi, dartdı mi, moşnu. Of, babat vurdu, of, ata döndüm. At, birində də var, birində, birində də var, birində. Of, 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 Şahin də elə baxır ki, masum, masum, şuba başına. Valla maşın sürəmir bonkda, sağa sola döndərir avtomatik. Heç içini sürməm sənə. Oyunda, oyunda təbii ki. Gerçəkdə olmaz. Geri yalda içkisi sürmüşəm. Deyirəm sürmüşəm burada. Hə, yoxsa yox. Yox. Ona görə. Çox səndə də olur. Aa. Amma lapda çox yox, onda qüsur ya. Yatırsan yerə. Qıbdan radyonu dəyişdi. Ləzzət of. Ala bu bongun təsiri keçmədi, nə varım? Ala bu keçəl yenə bu Johnny Sinsin qardaşı oğlu. Nə yox eləyir bu? Hə, öz verilişinə yox eləyir. Ona bax. Baker də öz işinə məşğuldur. Ala bu bunu tırkalıyor hep hasta yanından. Blin, 50 mənə bəs dərəcdi. Myself, so there's no trace. Do what you want, but believe me, I had nothing to do with it. What do you make of that? I don't know. I'm beginning to feel obsolete. Hey, we've got a prodigious problem. Come on, up on the roof. Aha, aha, at maskasına görə təcrübələnmişəm. Casino Bad Beat. Opa, döyüşməliyik. Uy. Opa, döyüşməliyik deyən kimi öldüm, brat. Ola,
Ama ne baş verir? Neyse böyle çok risk oldu. Şahin'e de silah yoktu. Babaş öldüğünde. Ben de öldüm. Ben de öldüm. Yine niye? Aa canım kurtardı. Bizden yere dövüşürüyor yani bu. Dövüşürüyor. Prosto müdafiye edilir. Kazinoya hücum edirlər. Kazinoya kim helikopterle hücum edilir sen can? Bunlar. Neyle hücum eləmədilər? Bırak böyle bir sıkmasın kazinoya. Niye hücum edirlər ümumiyyətlə kazinoya? Ama bundan evvelki bölümdə yadında da Magna keçmişdi. Getdi bunların evlərində qırışdığı çoxlu. Ha. Bak onun davamıdır. O adam göndərib de bura. Hala vertolet adam çürtdü. Yandan gəlir, yandan gəlir oba. Of nə kayıp partladı vertolet. Nə zor koydum ama. Yanlardan gəlir de vertolet. Sen bir iki tane vurmaya çokmuş. Burada kalan bir dalgın. Anladın oğlum bu. Ha bir tane fırtalık kaldı orada, koy onu da öldürüm. Hemen sen bir fırtalık kaldı lan. Oy bile. Oy bile ne kadar bile bunu? Biraz posta kabağa gideyim ben de. Ama bir ördem öldürdü. Öldürdüğümü ver tal yapın. Oy bile. Allah Allah, ben vururlar. Görmüsən başlarını bunların? Sanım ağzıdan. Qutarırlar burad, şey qutardılar. Qabaqda bir iki dənə az qalıb. Bəyək deyilək, daha çox aldılar sonra. Bir dənə söz bilirlər, kaksakır. İki dəqiqədən bir... Ay bilə! Otun içindən vurdu məni, Finlandiya! Finlandiya yox, Tayland! Vietnam! Öldür ben yak olam, ne açık durmuşam, pilekende yanmışam. Pilekende açık. Durma burada, bak durma burada, ben geldim öldüm, durma. Abi kurtarmıyor bana, Allah Allah. Gel bu konu teze bir strateji yoklayan. Olan öldürmeyi evvelsinden ölmemeye çalışalım. Yani da Burad ölmemeye çalışırız, strateji evvelden o değildi. Ben de onları öldürmeye çalışıyorum. Ha da onsu da onlar bize hücum ediyor. Da onsu da onsu onlar bizi öldürmeye çalışıyor. Biz de onlardan korunmalıyız. Helikopter gelsin. Helikopter Erman'a bırak. Gagaş da diyor ki go clean. Ben demirəm Gagaş deyir. Ne diyor? Deyir go clean out diye. Ha da öldür prost öldür. Sen neyiniysen özünü atasan. Balans balans Burad balans strateji. Demir stay and stand. Deyir go clean. Burad elə imin dediğini eləməlisən məhz. Estağfurullah. Pulu kim verir Burad biz? Allah Allah kim vurdu elə mənim pulumuzu. Burad bizə nə qədən verir? Pulu elə danışsan elə bil ailəmizi, arvad uşağımızı bu saxlayır. Uzağı 50 min verəcək də nə qədən verəcək? Sadə deyib falan yerə git. Brad, qırmızı yazı ilə yazıb ki sənə take out mercenaries. Mercenaries dediyiniz bu qatillər, kiralıqlar. Bunlar hamısını anasını ağladırıq, itə tökdülər bunlar. Və qutarırıq. Ana bilmirəm. Deyirəm, başa gəldirdi. Çünki vurdu. Oy bilə. Şancizən. Çox qəfildən oldu. Oy bura gəlməyin. Bomba atan zat nəyimiz var dedim. Bura başdan qoydu. Tə
Tak, el eləməyim, mən məhv eləyim onları. Daha doğrusu el... Pis səziyyətləyəm. Gəlir, gəlir, gəlir. Bir dənə çox parik ol. Helikopter vuracam. Allah ehtiyac yoxdur, gördü. Oooo, vəhşi. Yerdəkilər vur, canım da olsun. Olololololol, oy bro, bir çıxış, bir vuruşa mənə meydilədilər. Mən de elədilər, meydici burad. Qutardır onda. Evet. Bombalarımız var ha. Şahin git arkaya, git kabağa. Arkada adam gelir mi? Emniyat arkaya niye gidiyor? Ha, bombalarımız var senin. Vertolyot ara gitti. Böyle böyle. Olay da. Dolaşmalar aradadır, ben görmüyorum. Kanka görme, görme, valla görme. Canım tam dolduktan sonra görersen. Ne aks? Ye, nasıl ye? Ye nasıl? Neyse. Ay, helikopter bizi vurur, oğlum. Kutlardım buna. Hardan vurur, vurur. Görmürüm ah. Binanın üstüne görmüyorum. Uy, blö, ağzım. Ben bir an ağzıma bak. Görsen Şahin. Ne oldu ağzıma? Ağzıma görmürsen hiç olmuyor. Valla binanın üstünden attı özünü biri. Yukarıdan vururlar, yukarıdan vururlar. Babaşça vurur onlar. Görmürüm bak. Daha vurmalı. Ay abi de buradan içer. İçer gireyim, içer gireyim millet binanın üstüne. Ha? Gir, biri yanında olmalıdır. Yo, girmeyin. Valla yukarı kalk. Valla buradan respawn oldular bunlar gergin. Yukarı kalkır. Sen ol. Necə, hardan? Tak, gözlüyün. Çıxan kim mən vuracaq? Çıxan kim mən vuracaq bilirəm. Can var, tamam da. Hala yox, vurulası deyilmiş. Kim sözünü göydən yeri atıb öldü. Qan babaş yukarı. Mən attım onu. Ay blə. Jager, Jager. Ay. Can da yok diye uğraştı. O bu ne diyor? Jager. Ay bile o nece öldürecek? O avu yeşnikti brat, 13 yaşı var. Öldürdüm. Öldürdüm, esas oldu ki o birisilerini ölmeyiz. Daha doğrusu ben daxil, ben de ölmeyeyim de yani. Arada 2 nəfər qalıb, dava getdik. Bu 2 nəfər sonra 200 olmazsa. Oooo! Şu, hamısı getdi. DJ buna min. Mindim, her ihtimala karşı mindin. Hə, mən mindim. Mən de mindim. Ala yo yo, min, inmək lazım dermiş. Adam deyir, qaydın yanma. Uf! Tabi, otur. Sən öl. Yazımda bir anlık tulka hissedim. Brat, face sitting falan eşitmiştim ama böyle tahmin edememiştim. Ay öyle. Gelsen Şahin. Geldim, arkandayım. Şahin'e böyle misyalar keşmek lazım ki silah zat alabilsin sonra. Ne istiyorsan Vincent, soğan baş. Gəlin soğan başın yanına. Allah tərifləyirlər bizi, of. Allah, sən kün nədir? Sən kün adam cibinə qoyanmır. Keçən dəfə demişəm. Çıxar pul ver. Pul. Rubu, rus pulu. O dolar, problem deyil. Aa, şampan partal. 150 minli şampan gətirdi babaş sənin şərəfinə. 13 min.
Nerede? Onun içine göre bu kadar biraz yeter. Onun içine kadar bayağı hatan götümüzü ya bir şey tırarak. deneyeyim. Öldürdüğlerimizin dibinden daha çok bulduk. Ay bla, sevirim de bu oyunu. Ta eşya kim işlerdir, pul da verme bir gap. Sonra da Rockstar ağlayır ki bla, ne kadar çit var ha, ne kadar çit var ha. Bütün pulumuzu gelirimizi aşağı salır çitler. Salacaklar da, dene bir misiya, bayağıdan götümü cırıram bir saatte, 13 minden ötürü. Düz de o misiyanı keçmek kayfı bir yana ha. Ay yok yok, pul da olsaydı daha da kayfı olur. Ay işte. Ben de arkadaş, sevdim arkadaş. Pıs sen Sifat. Abi sana bir şey söyleyeyim, benim Discord'dan hiç başım çıkmıyor. Başım çıkmıyor, Türk dili seviyorum. Başım... başım çıkmıyor. Başım hiç çıkmıyor ha. Başım çıkmıyor benim. Amak ne baş veriyor? Sen başa çıktın mı? Her şey, kişi geldi dedi ki benim... ha videoda. Bir an bir öldürün. Şey... Bir an bir öldürün. Tabii imkan bir de söyleyeyim. Geldi emmi öldürün der, yoksa sizi öldürecek. Assalam. Mark. Üreyim. Söğüş siyasiydim. Bu sözünden sonra da ne küsü? Hevesim öldü söğüş siyasiydim. Demeli siz yazıksınız. Çünkü ben sürürüm maşını. Dua eliyin, Tanrı'ya dua eliyin, ateist olanlar da bilmirəm, Hare Krishna'ya dua eliyin, neye dua eliyisiyin. Ama bir şey deyim, maşını döndürməyə ləzzət edir mənə, niye yalan deyim. Tak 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 tak. Girme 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 girme, düş, kameraları yavaş yavaş sürücüyle girəcəyin. Alo. Hadi kimdi mavızı batır dalbayob? Tak gəlin ciddi misiya keçən, gəlin vertolyot gəldi, ax nə gözəl. Ay sabah görsən adam bizim stillə keçir, bə bilir. Ay şey Rako, sən prosta bizlə keç. Sakitcə. Az danış yəni. Bizim stilimiz başqa cürdür, brad. Bizim stilimiz soxuruq içimizə oynayırıq. Və ona gördü Rako öldü. Rako yəni 160-cı level olmaqla deyil də yəni. Abi neler danıştın oğlum ya bile. Kompüter al. Ha tökülüp sen kompüter alın. Sen özün ben hala kompüter al. Ama gör. Septemir üstünde yapanlar. Tak ne deyirdiniz? Stas çeşmiyorlar oyunu. O bir şey getti. Of. Of. Yellettiler ben. Of. Bu sessizlikdi, Hüseyin qoyun qabaqdan geçsin, Hüseyin nə qədər eləyibdi. Mən də eləmişəm, mən qorxdum. Sizə qoşuldum. Biz çətin yolla eləyəcəyik bunu. 50 dəfə ölüb, amma yenə də böyle... Murat, mən yaxşı pozisiya atmışam. Burun dalboyoqlar gəlir, ölürlər. Allah, partlatmayın da heç nə. Sniperlə nə baxdı, əməli o... Kim oldu? Mən. Soska verim hem cemelli oynasana mı 160. levelsam? Elə həvəsindən də deyir ki, mən. Ne yaxşı? Hiss eləm yaman tərəyəcək burada ya. Bu ən çətin daha az. Rako, sana bir şey deyim, xəbərin olsun. 30 dəqiqə videolar çıxır GTA'dan. Hər əsnə bir minimum 5 saat öldürülür. Oba, minigun. Haa, qəşək. Level'ı bir dənə minigun'a görə açmaq lazımdır, deyimsə. Rako, sənə 12 yaşın var. Yo, mən... Allah, Rako'ya bayaqdan söyməyədiyin söz qalbı, hələ indi soruşsan 12 yaşı var, neçə yaşı var. Cəhz, sən şeylirsən axı. Mən bəli, çox mədəniyəm. Haa, soska verim, bləd, nix... Başa düşmürəm, bu yaxşı. Başa düşmürəm, Soska əmək padloda. Əldurnazlar. Padloda. Həm də onda padloda isə pusat götür həm. Nə bilsən bəlkə əmirəm. Sözü tədirdin. Yox da bəlkə mən it deyirəmədim bura. Təbii ki qoymayacam buranı videona. Ay bləç. Kim öldürdü məni? Amma bir şey deyim, bir şey deyim. Bax mən indi bir poxta yeməyəcəm. Çünki mənim susturucum yox. Ay kişi susturucunu qoy götünə. Susturucu mənası yoxdur üçün.
Sıdım ben de benim söndüm. Promo girin. Açı, bizim taktikamız bir siz nerede? Birinci. Adam kimi gizli oynamaya çalışırıq. Gördük ki, yox, batırdıq, buladıq. Kamera var kapıda. Pişo, kamera var. 3, 2, ala kimdir? Pişo, ortadakını alalım kamera. Pişo, kamera geç. Sen danışan hekim. Aha! Pişo! Bəli, başlayın artık. Yediz mi? Pişo, döşürük. Döşə getsin. Döşə, döşə məzahir, döşə. Okay. Ada soğut. Maksim best problem. Ay, mən yıxıyaram. Ay, bu niyə zəng gəlir? Vız va. Naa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 a
Vurtur. Vuracağım pus. Vurun Vurtur'un. Öpürəm. Ha vurdu vurdu. Arxalayın. Arxalayaq. Sevdim arxadan gəl. Oradan girmə pura. Hoppananda vururlar elə. Hoppanmıram, heç nə eləmirəm, heç şey eləmirəm. Prost burdan camatım öldürürəm. Heç nə eləmirəm. Magda yanımda heç nə eləmir. Helikopter gəldi pusun. Aha, aha, hiss elədim. Nəsə dəydi mənə. Oo. Oxay, baban qurban. Oha, mən nikti vertolotu indirdim. Gəlin yanımıza da. Ala gəlin minin də, adam düz deyir. Kim öldü səncə? Mən nikti öldüm. Mən də öldüm, mən də öldüm. Hey, sinidi. Amık. Sen şoktadır, belə noob görmüyüb bu led. Ala, sen öz... Sen... Aaaa, əsəb gülüşüdür, əsəb gülüşüdür bu. Ay Allah, uff. Güzel, ay, şurada. Yatar qaçdı. Oy bülə. Ala, vertolot Ay bülə, Hüseyin, ah. Ala, vertolotu gördünüz əclafı. Hələ şeysə, raket atan gəldi. Ala, cındı belə burnunu qarlırdı, bir dənə altdan raket qoydu, kəllə qoydum. Aq, amma deyəsən bu yolunu bilir, prosto biz loxuq. Asan keçmək yolu var, amma asan əyləncəli demək deyil, başa düşsə əyləncəli. O, əyləncə mi istiyorsun abicim? Yerdəkilərdən qoru da sən inventory. Cündəyim başa düşəmirəm nə baş verir. Mənə haradan gəldi dövrürlər. Gəl, mən başa düşürəm, mən prosto görürəm adam, bilə, o niyə salda vurdu öləndə? Action yaşamaq istəmirəm bu. Action yaşamıyam. Hazabət action. Hazabət action, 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 action. Listen Martian, this is an action. Bekleyin, kurmaca. Ha, eşsiz millət. Bax, mən sizə deyirəm, oynamaq istəyirsiniz, istəyirsiniz. Dəmi siz özünüz bilərsiniz. Mən action istəyirəm. Ona görə də mən bu oyunu stealth keçəsi deyiləm. Mən bunu başlayıb. Əylənir yəni. Belə eləyirsən vəbşə prosto, belə raketlə partlayız başlayırsan. Oy bu lə. Döşkə. Vertolotu da yox elədim. Vertolot. Checkpoint vertolot. Vertolotu yox, bölmüş el. Mən stealth keçirəm, sizə bilmirəm. Sus. Xaiş edirəm. Action lazımdır. Bizə action lazımdır. Chopper gəldi. Ay sənin ananı kinaya aparım. Sıraz öldü. Kim vurdu? Kim vurdu? Kim vurdu? Gölmə qonşuna gələr başına. Kim vurdu? Mənə vuran sağda vurdu. Mənə qoyan sağda qoysun amma. Heç nə dedi. Gözlə. Ooo,